SMM kursun bitdi, amma iş yox, nəticə yox. Səbəb sən deyilsən. Sənə düzgün öyrətməyiblər. Kursunu bitirəndə hardan başlayım demək istəmirsənsə, diqqətlə dinlə. SMM sahəsinə başlamaq istəyirsən, amma qarışıq görünür, elə deyilmi? Bu kursda sənə yalnız nə öyrənəcəyini yox, necə işləyəcəyini də öyrədirik. Kursumuzda həm əyani, həm də onlayn seçimin var. Hər dərs praktika və real işlər üzərindən keçirilir. Praktika edə bilməyiniz üçün kurs sizi hər bir avadanlıqla təmin edir. Bitirdikdən sonra nə edim yox, işə hardan başlayım deyəcəksən. Səhifə idarəsi, kontent yazma, peşəkar meta reklamlar qurmaq və bir çox bilgiləri ən incə detalına qədər öyrənəcəyinə tam zəmanət veririk. Dərsliklər, video dərslər, daimi mentor dəstəyi, hər biri sənə tam uyğun şəkildə hazırlanır. Və ən vacibi, kursda öyrədilən müştəri ilə danışıq texnikası və DM cavablama texnikası heç yerdə yoxdur. Sən bizim kursa qoşularaq bu texnikaları əlavə ödəniş etmədən öyrənə bilərsən. Və nəticədə kursun sonunda geniş portfolyon, CV hazırlanması üçün tam dəstək və bütün SMM bacarıqlarına tam sahib olacaqsan. Kursumuzu fərqlənmə ilə bitirən tələbələri işə yönləndirmə edirik. Əgər bu sahədə yerini tutmaq istəyirsənsə, elə indi bizə yaz.